2022-ci ildə start verilən biznesdə qadınların gücü layihəsində iştirak edəcək qadın sahibkarların seçimi başa çatıb. Kiçik və orta biznesin inkişafı agentliyi və digər təşkilatların tərəfdaşlığı və təşkilatçılığı ilə həyata keçirilən layihədə iştirak etmək üçün 134 müraciət daxil olub. Layihənin müsiflər heyəti tərəfindən Bakı şəhəri və ölkə regionlarında fəaliyyət göstərən 23 qadın sahibkar seçilib. Onlar kənd təsərrüfatı, emal, qida, yüngül, yaradıcı və digər sahələrdə fəaliyyət göstərirlər. Bakı KOB evində biznesdə qadınların gücü layihəsinin açılışına həsr olunan tədbirdə qeyd edildi ki, layihənin məqsədi qadın sahibkarların ölkə iqtisadiyyatındakı rolunun artırılmasına dəstək göstərmək, onların işgüzar fəallığının artırılması, maarifləndirmə və güzəşli maliyyə resurslarına çıxış imkanlarının genişləndirilməsi istiqamətində əlaqələrin qurulmasına şərait yaradılmasıdır. Layihə çərçivəsində qadın sahibkarlar üçün müxtəlif mövzularda təlimlər, istehsalat təcrübəsi və networking tədbirləri təşkil ediləcək. Tədbirdə çıxış edən KOBYA-nın idarə heyətinin sədri Orxan Məmmədov layihənin əhəmiyyəti barədə məlumat verdi. Düşünürəm ki, bu layihə əsasən regionlarda, paytaxtda, həmçinin paytaxtda yaşayan mühüm sahələri əhatə edən və xüsusilə kiçik orta biznes subyektlərini əhatə edən və orada çalışan sahibkarlar, qadın sahibkarlar üçün çox uğurlu bir layihə olacaqdır və artıq ona olan maraq doğrudan da onu göstərir ki, layihə uğurlu olacaqdır. Tədbirdən sonra biznesdə qadınların gücü layihəsinin iştirakçıları üçün təlim təşkil olundu. Qadın sahibkarlara kommunikasiya, liderlik, münaqişələrin idarə olunması mövzularında məlumat verildi. Ardınca layihə iştirakçıları Bakı KOB evinin fəaliyyəti ilə də tanış oldular. Qeyd edək ki, layihənin sonunda iştirakçıların təqdim etdiyi ən yaxşı 3 layihənin maliyyələşdirilməsinə dəstək göstəriləcək. Belə ki, birinci yer 5000 manat, ikinci yer 3000 manat, üçüncü yer isə 2000 manat məbləğində mükafatlandırılacaq.